Selamun aleyküm, İctimai Tarmaqlar qalıb, bizənin güzətkiyyat qandosu da, bizənin abunlaşılarımız. Koşköprü avtosatırdan bir gün növbətdəki Mokre Damazımız satıldı. Maşınımıza barter qılıb, Matiz maşınlarını hesablab aldıq. Maşı 2008-ci ildə işləb çıxarılınqan, metanı baxın. Metanı bax, 35 milyon somu alındı. 35 milyon somu olsa bərəmiz. Razımısınız? Hayranı görün. Xasiyan qısağına satıldı maşınımız. Nəsib etsin.